Başqaları nə deyir sindromu. Bu bir çoxumuzda var və cəmiyyət olaraq, ölkə olaraq ümumiyyətlə həmişə bununla yaşamışıq ki, başqaları nə deyir, nə düşünər bizim haqda. Yəni, həmişə davranışlarımıza, dediklərimizə ölçüb biçməli olmuşuq. Yəni, bunlar həmişə düşünüb, ölçüb biçməli olduğumuz yerlər olub. Və bilirsin, bu əslində insana nə kimi bir, belə deyək də, zərbə vurur bir yerlərdə. İnsanı özü olmaqdan qoruyur, özü olmaqdan sanki itələyir, yəni geri çəkir. Çünki insan qorxur ki, mən əgər, yəni tutaq ki də, kiminsə istəklərinə, kiminsə mənim haqqda düşündüyü o qəliblərə, rollara uyğun olmasam, böyük ehtimal ki, mən sevilməyəcəm, bəlkə tərk olunacam və ya da ki, qəbul edilməyəcəm, yəni qəbul görülməyəcəm. Olduğum qrupda, olduğum işdə, olduğum yəni yer haradırsa, həmin o insanların ətrafında olduğum kimi sevilməyəcəm. Çünki bir vaxtlar böyük ehtimal ki, olduğun kimi sevilməmsən. Böyük ehtimal ki, həmişə ata və ananın gözləntilərinə, müəllimlərinin bəlkə ətrafın gözləntilərinə uyğun yaşamalı olmuşsan və atan, anan ancaq sənə bunu bir növ aşılayıb ki, belə olmalısan, elə olmalısan, başqaları bizim haqqında nə düşünür, nə deyər, yəni sən bilirsən, yəni. Və bunlar səni özündən uzaqlaşdırıb, öz istəklərindən, öz əsl dünyandan, öz iç dünyandan və bəlkə də içində əslində bilirsən nə istədiyini və nələri istəmədiyini eyni zamanda. Amma bunları etiraf etmək, bunları bir növ qəbul etmək o qədər çətin və ağırdır ki, ona görə də bir növ maskalanırsan, maskalanaraq yaşamağa çalışırsan və düşünürsən ki, yəni həyat bu şəkildə olmalıdır. Amma həyat belə bir yer deyil, həyat bu şəkildə olmalıdır deyə bir şey yoxdur. İndiyə qədər aldığın rollardır, hər nələrdirsə, etdiyin şeylərin bir çoxu bəlkə də elə valideynlərinin istəklərinə uyğun olub, valideynlərinin gözləntilərinə, valideynlərinin bəlkə də sevgisini, rəğbətini, hörmətini qazanmağın üçün, təsdiqini almağın üçün etmisən. İndi isə durub düşünməyini istəyirəm və sorğulamağını istəyirəm ki, mən həqiqətən kiməm və mənə nə uyğundur, mən nə istəyirəm ümumiyyətlə. Və belə deyək də, bu başqaları nə deyər sindromu bizdə hansı psixoloji travmalara və ya da ki, psixoloji sarsıntılara gətirib çıxara bilir. Biraz bunlara toxunmaq istəyirəm. Mən Azərbaycan cəmiyyətində, xüsusən də gənclərdə də, belə yaşlı nəsildə də bunu görürəm ki, insanlar çox tədirgin və təşviş içindədirlər. İnsanlar başqaları nə deyər qorxusunu yaşadıqları üçün ona görə də hər şeylərini o qədər ölçüb biçirlər ki, o qədər düşünürlər, o qədər hər şeyi mükəmməl etməyə çalışırlar, mükəmməlliyətçilik donu geyiniblər və bu şəkildə həyat o qədər çətin və hətta bəzən çox əzab vericidir. Həmin bu düşüncələr, bu gözləntiləri qarşılamağa çalışmaq çox ağırdır insan üçün, insan təbiəti üçün, insan psixikası üçün çox-çox ağırdır. Çünki insan əslində bir növ belə deyək də, təbiətə də baxsaq görərik ki, bütün canlılar, hər şey o qədər harmonik və bir-birinə uyumlu şəkildədir ki, o qədər fleksibeldir ki, hətta bizim ürək döyüntülərimiz belə qalxan, enən bu şəkildə gedir. Və düşün ki, sən özünü həddindən çox nələrsə məcbur edirsən və o qədər yəni baskı qurmusan ki, özü və öz iç dünyanda bəlkə də bir növ o qədər bir-biri ilə mübahisə aparan, bir-birini tənqid edən, bir-birini anlamayan o qədər tərəfləri var ki, bəlkə də bir istəyən, digəri isə istəməyən, inanmayan tərəfim var. Və o tərəflər o qədər mübahisə və bir növ çəkişmə içindədirlər ki, öz əsl istəyini duya bilmirsən, öz əsl istəyini əslində dilə gətirə bilmirsən. Bunu hətta özünə etiraf etmək belə çətindir, nəinki başqalara. Çünki bir çox hallarda əslində ilk növbədə özümüzü qəbul etməyimiz daha məqbul və vacibdir.
nəinki də xarici dünyadan, xaricdə olan insanlardan belə bir gözləntiyə girmək, təsdiq almaq ehtiyacına girmək. Çünki daxili dünyanda nələr ki oturur öz yerində və sən özünü qəbul etməyə başlayırsansa, özünlə daha şəfqətli və anlayışlı bir yerdən münasibət qurmağa başlayırsansa, o zaman yəni onsuz xarici dünyada çox da maneə qalmır. Və ya da ki, xarici dünyada nə qədər maneə kimi görünən şeylər olsa belə, hadisələr baş versə belə, bunlar səni çox tətikləmir, çox narahat eləmir. Çünki sən öz yolunu bilirsən və özünü bilirsən, özünü tanıyırsan. Çünki bəzən istədiyin həyatı qurmaq bir başqaları üçün bəlkə də xoşbəxt eləyən bir şey olmayacaq. Bir başqalarını məmnun etməyəcək. Bunu bilməyini istəyirəm. Çünki məsələ sənsən və sənin həyatındır ki, öncəliyin onsuz bu olmalıdır və ona görə də ətrafında bundan məmnun olan insanlar da olacaq, məmnun olmayan insanlar da olacaq. Çünki sən nələrsə tətikləyəcəksən insanlarda bəlkə də daha çox çalışmağı, daha çox özlərində işləməyi, özünə dönməyi xatırladacaqsan, bəlkə də onların gizli istəklərini xatırladacaqsan və bu əlbəttə ki, bir çoxumuz üçün çox ağırdır. Ona görə də biz bəzən düşmən qazanmamaq üçün, bəzən pis insan, sərt, şorgöz, çox istəkli, passionlu bir insan görünməmək üçün o qədər istəklərimizi bastırırıq ki, o qədər özümüzdən uzaq bir dünya qururuq. Və ya da ki, iç dünyamız, çöl dünyamız çox fərqli olur. İç dünyamızda o safety, o istədiyimiz yeri qura bilirik. O xəyalını qurduğumuz, bəlkə də daha çox xəyal aləmində yaşayırıq. Daha çox xəyal qurmaqla bunu eləyirik. Xəyalımızdakı mənlə real mən arasında çox böyük, kəskin şəkildə fərq olur. Və bu da onun nəticəsidir. Başqaları nə deyər? Və bu çox çətin durumdur. Amma aşılması da mümkündür. Yəni, burada sorğulamağını istədiyim, özünə verməyini istədiyim bəzi suallar olacaq ki, bunları verəcəm sənə. Onları qeyd et və sorğula. Öz içinə dön. Çünki bir çox suallar oradadır. Sən nə vaxt bölünmə yaşadın? Nə vaxt oldu ki, hansı hadisə və ya da hansı valideynin səni qəbul etmədi? Və ya da ki, nə baş verdi ki, sən başqaları üçün yaşamaq qərarı aldın? Başqaları üçün yaşamağın daha güvənilir, təhlükəsiz olduğunu dərk etdin və ya da ki, belə bir qərar verdin. Bu hansı versiyandır? Yəni, bu böyük ehtimal ki, uşaqlıqda baş verən hər hansı bir hadisə nəticəsində verdiyin qərardır. Orada nə baş vermişdi ki, sən belə bir qərar verdin? Və ya da biz bir çox hallarda böyüdüyümüz ailədə də əgər bu şəkildə bizə bir növ aşlanırsa ki, başqaları üçün yaşamaq lazımdır. Sən demək, yəni ki, mən demək ayıbdır, mən demək egoistlikdir, olmaz, qətiyyən. Sən daima başqaları üçün yaşamalısan. Sən tutaq ki, ana oldunsa, ancaq uşaqların üçün yaşamalısan. Sən həyat yoldaşsansa, sən həyat yoldaşını məmnun etməlisən. Başqa cür mümkün deyil. Kimi bu şəkildə bəlkə də fikirlərə aşlanıb və sən düşünürsən ki, mən demək, yəni öz diqqət mərkəzində olmaq, öz mərkəzində olmaq egoistlikdir və yanlışdır. Əslində yanlış olan bu deyil. Yanlış olan sırf daha çox başqalarına dönük yaşamaq, başqalarının istəklərinə əsasən yaşamaq və başqaları nə deyər düşüncəsi ilə yaşamaqdır. Çünki sənə bu həyat verilməyib ki, sən başqaları üçün yaşayasan. Sənə bu həyat verilib ki, sən özünü tanıyıb, özünü tapasan və öz dəyərlərinə uyğun həyat qurasan, həyat yaşayasan. Və bu seçimi etmək o qədər də asan deyil. Və bu yol bir çox hallarda enişli, yoxuşlu və çətin olacaq. Bir çox hallarda buna görə özünü günahkar da hiss edəcəksən, vicdan azabı çəkəcəksən. Bunlar prosesin bir hissəsidir. Bunu bilməyini istəyirəm və bunlar olacaq. Bunlar normaldır.
sən nə vaxt ki artıq mən deməyin normal olduğunu və təbii olduğunu dərk etdikdən sonra, artıq o mərhələyə gəldikdən sonra isə təbii ki yolun daha rahat olacaq və əslində artıq özünü günahlandırmayacaqsan və özünü seçməyi öyrənəcəksən. Belə, yəni son olaraq bunu demək istəyirəm ki, başqaları nə deyər sindromu ilə yaşayan insanların həyatında daha çox özünü kontrol etmək, təşviş, panik atak, həddindən çox zehində yaşamaq, düşünmək, həddindən çox qapalı olmaq, introvert deyirlər, qapalı olmaq və ya da ki, yəni çox az çevrəsinin olması, bu kimi hallar da ola bilər. Çünki rədd edilməkdən o qədər qorxuruq ki, ona görə də başqalarının gözündə yaxşı insan olmaq, yaxşı qız, yaxşı oğlan olmaq bizim üçün daha vacibdir. Nəinki də başqa cür. Və dolayısıyla bu şəkildə qurulan münasibətlər isə, istər bu sevgi olsun, istər dostluq olsun, səmimi bağ və ya da ki, dərin bağ üzərində qurulmur. Çünki biz nə qədər maskalanırıqsa, bizim ətrafımızda da o qədər maskalanan insanlar olur. Və bizim, yəni belə deyək də, bəlkə də gücümüzdən, resursumuzdan, enerjimizdən istifadə edən insanlar nəinki də bizi motivasiya eləyəcək, bizə ilham verəcək, bizim böyüməyimizə, sözün yaxşı mənasında böyüməyimizə təsir edən insanların olmayacaq. Yəni, bir çox hallarda biz bunu daha çox bir növ mənfidə təcrübə eləyəcəyik. Bizdən istifadə edən insanlar olacaq, bizi həqiqətən tərk edən insanlar olacaq. Hansı ki, bizdə dərində yatan qorxuları bizə aynalayacaq, bizə göstərəcək insanlar olacaq. Nəinki də bizi həqiqətən sevən, yəni bizi zəif və güclü tərəflərimizi görə bilən, duya bilən, həqiqətən də empatiya qura bilən insanlar demək olar ki, olmayacaq. Və ya da ki, bu şəkildə qurulan bağlar isə bizə səmimi və ya da ki, bir növ normal gəlməyəcək. Çünki bizim normalımız fərqli bir şəkildədir. Ona görə də dəyişim səndən başlayır. Və başqaları nə deyər deyə yaşamaq əvəzinə düşün ki, sən nə istəyirsən? Sən nə deyirsən bu məsələyə? Yəni, sənin gələcək versiyan nə istəyir və sənin nəyə ehtiyacın var? Bunlar vacibdir. Belə, demək istədiklərim bu qədər idi. Ümid edirəm ki, bu podkast sənin üçün bir növ aydınlanma və fərqindəlik dolu olacaq. Bir çox şeyi sorğulamağına bir növ səbəb olacaq deyə düşünürəm. Belə, əgər dəstək almaq istəyirsənsə, mənə dəstək ala bilərsən. Aşağıda əlaqə nömrəmi qeyd edəcəm, WhatsApp-dan yaza bilərsən. Beləcə də mənim Instagram səhifəmi izləyə bilərsən. Orada da xeyli, yəni belə deyək də paylaşımlar eləyirəm, storylərdə sorğu suallar keçirirəm və suallarını verə bilərsən. Beləcə də bu videonu da bəyənib abunə ola bilərsən və belə. Yəni bugünlük bu qədər. Növbəti videolarda isə başqa mövzularda görüşərik.